Hörmətli izləyicilərimiz, hal-hazırda gördüyünüz kimi biz Ağzəbəd rayonu Heydər Əliyev prospektindəyik. Dostlar, 21-dən 22-sinə keçən gecə təbii fəlakət nəticəsində güclü külək və dolu yağış nəticəsində 20-dən çox çinar ağaclarının kökündən çıxarıb atmışdır. Dostlar, tək Heydər Əliyev prospekti yox, Üzeyir Hacıbəyev küçəsində də və başqa-başqa küçələrdə də bu vəziyyətdədir. Elektrik naqilləri qırılıb tökülüb, rayonuna güclü ziyan dəymişdir. Ancaq buna baxmayaraq, Ağzəbəd rayon idarə təşkilat və müəssisəsi güclü rejiminə keçiblər. Gördüyünüz kimi təxirə salınmaz işlər gedir. Şəxsən Ağzəbəd rayon sakinləri adından və Kanal 21 adından cənab Rafil Hüseynova və Ağzəbəd rayon icra nümayəndəsi Fikrət Allahverdiyevə öz təşəkkürümüzü, minnətdarlığımızı bildirir ki, belə operativ işlər görürlər.
Rakiş başçının Ağzabat şəhər Bakarar dairəsinin nümayəndəsi Allah izniylə daxil olub. Bildiyimiz kimi 2 gündür davam edən külək nəticəsində şəhərimizdə bir fövqəladə vəziyyət yaranmışdır. Rayonda demək olar ki 20 yerdə ağac bu vəziyyətə düşmüşdür. Çınar ağacları açmışdır. Bir həm də elektrik xətlərinin ciddi ziyan dəymişdir. Demək olar ki, elektrik nazirlərinin əksəriyyəti yerdədir. Ağacların uçması nəticəsində. İndi rayonun bütün idarə müəssisəsi səfərbər olubdur. Kamla Xidmət Mərkəzi İstismar İdarəsi, Yaşıllaşma İdarəsi, Su İdarəsi, İçki İdarəsi. Və bunlar hamısı çalışır ki, birlikdə bu vəziyyəti aradan götürək. İndi bu fövqəladə vəziyyətdir. Əlbəttə bu müəyyən orqanlara məlumat verilmiş ki, fövqəladə hallar komitəsində dəymiş ziyan barədə məlumat veriləcək ki, bu da yaranmış məsələlər hal-hazırda artıq ortadan qaldırılır.